Avropanın müxtəlif ölkələrində, Asiyanın müxtəlif ölkələrində biz yeni yaranan xəstəliklərin şahidi olmuşuq və bu istiqamətdə də Azərbaycana idxal olunan bəzi quş ətləri məhdudlaşdırılıb. İstəyərdik ki, bu ətrafda söhbət edək. Baytarlıq Nəzarəti Şöbəsinin müdiri, təbii ki, Qida Təhlükəsizliyi Agentliyindən söhbət gedir. Qalib Əbdüləliyev studiyamızdadır. Qalib bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, salamlayırıq sizi. Bu son tendensiya nədir yayılan xəstəliklərlə bağlı? Ümumiyyətlə, siz quş qripini qeyd elədiniz. Quş qripi də daxil olmaqla Respublikamızı müxtəlif növ heyvan xəstəliklərindən qorumaq üçün beynəlxalq təcrübədə özünü doğrultmuş və Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı tərəfindən müəyyənləşdirilmiş tədbirlər həyata keçirilir. Bu tədbirlər ondan ibarətdir ki, başqa ölkələrdə olan xəstəlik halı barədə informasiya əldə etdikdə həmin xəstəliyin təlimatına uyğun tədbirlər həyata keçirilsin. Və mövsümü olaraq hazırda bir sıra Avropa ölkələrində, bizə yaxın olan ölkələrdə də yüksək patogen quş qripi xəstəliyi aşkar olunmuşdur. Və buna da uyğun olaraq bu xəstəlik baş verən ərazilərdə, yəni ölkədə bunun Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının anlayışlarında zonalaşma prinsipi deyilən bir prinsip tətbiq olunur ki, xəstəlik baş verilməyən ərazidə məhdudiyyət tədbirləri tətbiq olunur. Bu, həmin ərazidən müəyyən xəstəliyə uyğun həssas heyvanlar, riskli məhsulların ölkəmizə idxalına məhdudiyyətlər qoyulur. Hazırda dünyanın 36 ölkəsindən belə məhdudiyyətlər tətbiq olunur. Təbii ki, zonalaşma prinsipi tətbiq olunmaqla və bu məhdudiyyətlər Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı tərəfindən yenidən xəstəliyin başa çatması barədə informasiya daxil olması ilə əlaqədar məhdudiyyətlər aradan götürüləcək. Eyni zamanda təlimatlara uyğun olaraq bundan ötəri Dövlət Görmük Komitəsinə də məlumat verilib ki, həmin ərazilərdən keçən və yaxud həmin ərazilərdən tranzit keçməklə ölkəmizə daxil olan bütün nəqliyyat vasitələri dezinfeksiya olunduqdan sonra ölkəmizə buraxılsın. Digər qonağımız da var. Mən istəyirəm onu da söhbətimizə cəlb eləyək. Heyvan sağlamlığı üzrə beynəlxalq ekspert, eyni zamanda Qida Təhlükəsizliyi Agentliyi sədrinin beynəlxalq müşaviri Güvən Günərən bizimlə bərabərdir. Üzr istəyirəm. Güvən bəy, hər vaxtınız xeyir olsun. Mərhabalar, sizlərə də olsun. Can Azərbaycana selam və sevgilərimi iletiyorum. Əleyküm salam, minnətdarıq. Güvən bəy, Türkiyədə hazırda vəziyyət nə yerdədir? Az öncə digər qonağımızın bildirdiyi kimi Azərbaycanda müəyyən məhdudiyyətlər qoyulub. Özəlliklə də, deməli, Ukraynadan, Koreyadan və Bolqaristandan gələn tranzitlə keçən nəqliyyat vasitələrinin daha yaxşı yoxlanılması üçün Dövlət Gömrük Komitəsinə də müəyyən təkliflər verilibdir. Həmçinin qida məhsullarının idxalı ilə də əlaqədar məhdudiyyətlər qoyulub. Son vəziyyət nə yerdədir? Nələri bölüşmək istəyirsiniz? Şöyle söyleyeyim, öncelikle küreselleşme aşamasındayız bir dünya olarak ve Azerbaycan da bu küreselleşmeye mutlaka bunun bir parçası ve bu küreselleşmenin getirdiği kolaylıklar yanı sıra riskler ve zorluklar da var. Tabii daha önce belki konuyu genişleteceğim ama kuş gribiyle ilgili örneğin göçmen kuşların ülkelerimiz üzerinden geçmesi bizi de risk altına sokmuştu. Ve dediğiniz gibi bugün Azerbaycan devleti büyük hem göç yolları hem de ticari yolların tam üzerinde. Dolayısıyla komşu ülkelerden ve çevre ülkelerden Azerbaycan'a gidecek olan hasta hayvanlar ya da canlı hayvanların hastalık taşıyabilme riski maalesef Azerbaycan'da bulunan hem hayvanların hem de toplumun, insanların sağlığını tehlikeye atmaktadır. Tabii bunun için zaten AFSA'da son yıllarda çok güzel tedbirler aldı. Organize bir şekilde hazırlıklarını tamamladı ve tamamlıyor. Tabii bunun yanı sıra işte çevremizdeki komşu ülkelerimiz ve özellikle uluslararası organizasyonlar ve birlikler, Avrupa Birliği olabilir, GIS birliği olabilir. Bunlarla ilgili bunların müfredatlarını ve özellikle standartlarını takip etmek ve aynı şekilde Azerbaycan için gerekli olan
öncelik sırasına göre tüm tedbirleri zaten AFSA ve AFSİ'nin işbirliğiyle alınıyor ve alınacak da ve güncelleştirme aşamasında zaten Sayın Galip Bey'in de dediği gibi hani konu şu anda bence kontrol altında. Galip Bey, size başka bir istiqamətdə sual vermək istəyirəm. Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının son məlumatlarına baxanda görürük ki, son aylar mı deyim, illər mi deyim, ümumiyyətlə heyvanlar arasında xəstəliklərin yayılması halının çox şahid oluruq. Bu nəylə bağlıdır? Ekoloji vəziyyətlə mi bağlıdır? Çünki bəzi ekspertlər vurğulayırlar ki, dünyada yaşıl zonanın sayı azalır, meşələr kəsilir, doğranır. Bu da təsir göstərən məqamlardır. Bəs başqa amillər nələrdir? Bu xəstəlik halların, yəni hər hansı bir təbii iqlim dəyişməsi ilə başqa bir amillərlə bağlamaq yəni ehtimal olsa da, ancaq bu hələ tam tədqiq olunmuyor. Ona görə birbaşa ora yönəlmək bir qədər tezdir. Amma biz bilməliyik ki, dünyada heyvan xəstəliklərindən tamamilə azad olan elə bir ölkə yoxdur. Elə bir ölkə yoxdur, əsən burada heç bir heyvan xəstəliyi yoxdur. Düzdür, bir çox xüsusi təhlükəli xəstəliklər var ki, həm insan sağlamlığı baxımından, həm heyvan sağlamlığı baxımından ciddi təhlükələr törədir. Və həmin xəstəliklərdən azad ölkələr var ki, xüsusi seçilmiş xəstəliyə görə azaddır. Və bizim də məqsədimiz bundan ibarətdir ki, ölkəmizdə mövcud olan xüsusi təhlükəli xəstəliklərdən azad bir ölkəyə çevrilək. Və ondan sonra təbii ki, kənardan, ölkəmizin kənarından həmin xəstəliklərin ölkəyə gəlməsinin qarşısını ala bilək. Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının bildiyiniz kimi 182 üzvü var. Bu üzv ölkələrdən biri də bizik. Və elə son zamanlarda daha çox informasiya almamızın da səbəbi ondan ibarətdir ki, biz bu təşkilatın üzvüyük və dünyada epizootik vəziyyət barədə çox yəni onlayn sistemdə çox avtomatik biz informasiya ala bilirik. İnformasiya aldıqdan sonra da təşkilat bizi təlimatlarla təmin edir ki, hansı növ risk daşıyan məhsula və yaxud heyvana hansı yanaşmanı tətbiq etmək lazımdır və bugün biz bunu tətbiq edirik. Bəzi quş əti məhsullarının Azərbaycana gətirilməsi, daha doğrusu sərhəddən keçirilməsi məhdudlaşdırılıb. İnsanlarımız tam rahat ola bilərlərmi ki, bu qərar verilənə qədər həmin məhsullar Azərbaycana keçir? Təbii ki, mən necə ki qeyd elədim. Biz o beynəlxalq xəstəlik vəziyyəti barədə çox operativ informasiya əldə edirik və o informasiyanı əldə edən kimi dərhal müvafiq məhdudlaşma qərarları tətbiq olunur. Təbii ki, bu müddətə qədər bu o qədər çevik baş verir ki, həmin ölkədən məhsulun gətirilib bizim ölkəyə çıxarmamız bir neçə gün çəkir. Ona qədər də sahibkarlarımız vəziyyəti bilirlər və bu informasiya istinad edirlər. Güvən bəy, mən istəyirəm növbəti sualı sizə ünvanlayım. Bu an bütün dünya COVID-19 ilə bağlı mübarizə aparır. Düzdür, bəzi ölkələrdə artıq peyvəndlənmə işlərinə başlanılıb, bəziləri bunun ərəfəsindədir. Amma hər halda vəziyyət hələ ki dəyişməyib. Növbəti bir bəla da quş qripidir, hal-hazırda gündəmdədir. COVID ilə olan mübarizə, çarpışma, quş qripi ilə olan mübarizəni biraz arxa fonda, kölgədə saxlaya bilərmi? Kuş gribini 2005 yılında aslında tanıştık kuş gribiyle ilk kez. Fakat bu uluslararası hani küresel bir proje olarak çok ciddi başladı ve kuş gribi beynelhalk ya da uluslararası ortamda çok ciddi bir hastalık olarak maalesef sunuldu halka. Fakat bir şekilde domuz gribi çıkınca kuş gribinin üstü örtüldü. Dolayısıyla bunların aslında bilimsel açıdan daha çok açıklanmaya ve halkın daha çok bilgilendirilmesine gerek olduğu görüşündeyim. Şöyle ki, bir, COVID-19 kuş gribinin ile karşılaştırılamayacak kadar ciddi bir hastalık. Kuş gribi şu anda neredeyse hatta 2017 yılından itibaren kuş gribinin ciddiyeti ikinci plana itilmiş durumda. Ve kuş gribi sadece canlı kanatlı hayvanlarla bulaşacak şekilde hani bir tehdit arz etmekte.
insanlara, halkımıza. Dolayısıyla bence kuş gribinin kontrol edilmesi ve gözlenmesi çok çok önemli. Fakat tabii COVID ile karşılaştırılamayacak düzeyde önemi çok daha az. Hani kısaca ben bunu söyleyebilirim. Şu anda COVID'in ne olduğunu tam olarak bilemiyoruz. Aşılanmalar başladı fakat bu aşılamaların sonuçları çok farklı. Farklı ülkelerden çok farklı, değişik sonuçlar geliyor. Başarı oranı geliyor ve şu anda ne olduğu henüz daha belli değil. Ve buna hazırlıklı olmamız lazım. Heyvan sağlamlığı üzere beynəlxalq ekspert Güven Güneren idi. Studiya qonağımızsa Qida Təhlükəsizliyi Agentliyinin Baytarlıq Nəzarəti Şöbəsinin müdiri Qalib Əbdüləliyev idi. Qalib bəy, bir daha sizə minnətdarıq. İşlərinizdə uğurlar arzulayıram. Çox sağ olun, Allahın vəzifəmsizdəki yəqin. Çox sağ olun. Təşəkkür edirik.